Sizin həyat yoldaşınız da sizə hər zaman xüsusi diqqət göstərir və bu da səbəbdir. Bu da gənc qalmağın ən birinci səbəbidir. Bildiyim qədərilə həmişə sizin yanınıza çiçəklə gəlir, güllə gəlir. Amma hər zaman sizin yanınızda olmaqdan da qaçır. Yox, qaçmır. O iş adamıdır, işdə çox olur. Bizim bir yerdə olmağımız mümkün olmur, çünki mənim sənətim tamamilə ondan fərqlidir. Yəni, ikimiz də biz eyni ildə institutu bitirmişik, mən onunla eyni yaşdayam. Hətta mən ondan yarım il böyüyəm də. Mən fevralda anadan olmuşam, o isə avqust ayında anadan olub. Hətta zarafatla, məsələn, mənim anadan olan günüm olanda həmişədir, ay Sıqra qocaldı nə? Yəni, mənə deyir ki, mən ondan artıq o hələ cavandır, o yaşa çatmır, mən isə qocalmışam.